Bu gün Binəqədi rayon məhkəməsində Azərbaycan Dillər Universitetinin rektoru Kamal Abdullanın Xural.com saytının rəhbəri Əvəz Zeynalıya qarşı iddiası əsasında növbəti məhkəmə prosesi keçirilib. Məhkəmə növbəti dəfə təxirə salınıb. Kamal Abdullanı təmsil edən vəkil maddi təzminat iddiasını geri götürdüklərini bildirib. Eşidirəm, deyəndə tərzinizi biraz, tonunuzu biraz aşağı. Bizim tonumuz belədir. Baxın da. Heç verməyin. Sizin bu ixtiyarınız yoxdur bizə cavab verməməyə. Niyə gülürsünüz? Bu sizə məhkəmədəki şov deyil, şov durursunuz məhkəmədə. Jurnalist, yəni səviyyənizi bilir. Mən səviyyəmi çox yaxşı bilirəm sizdən fərqli olaraq. Səsinizi yazın. Dediyinizin tərzini bilin və diqqət yetirin nə deyirsiniz. Yəni ki, bilirsiniz, deyir, təqdir millətindir. Müəllim, siz müəllimləri ümumiyyətlə xaric edərkən elmi şurada bu müzakirə olunubmu? O məsələ burada müzakirə edilmir. Məhkəmədə müzakirə edəcək, cavab veriləcək. Bugün işə bərpa işinə baxılmır. Mətbuatın suallarından niyə yayınırsınız? Mətbuatın suallardan ibarət deyil. Mətbuatın sualını bayaq verdilər. Elmi şurada müzakirə olunub ya yox? Mən də sizə deyirəm ki, bu günləri burada baxılan məsələ. Mən o işlə bağlı məlumatım yoxdur. Bugün baxılan məsələ kütləvi informasiya vasitəsində gedən həqiqətə uyğun olmayan məsələlərin təkzib edilməsi ilə bağlıdır. Digər məsələ tərəf iddia qaldırıbdır məhkəmədə işə bərpa ilə bağlı mənim ondan xəbərim yoxdur. İştirak eləməmişəm. Ona görə ardın necə sizə cavab verim bu barədə? Məlumatım olmadı o şey. Muxtar müəllim, bu məhkəmə Kamal Abdullanın müəllimlərə qarşı və Əvəz Zeynalıya qarşı məhkəməsidir ya Dillər Universitetinin müəllimlərə yəni qarşı? Burada bu günlərə o göstərdi ki, yəni Kamal Abdullanın kiməsə qarşı bir tələbi yoxdur. Yəni ki, maddi və yetki cəzalandırmaq. Mülki hissəsindən də görürsünüz də, maddi hissəsindən də imtina etdim mən. Məqsəd, yəni, universitetin barəsində gedən yazılar var. Orada göstərilir ki, universitetdə daha təkrarlamaq istəmirəm. İddia ərizəsində qeyd eləmişik. Məqsəd bir daha bildirdik. İddia ərizəsində məhkəmə qiymət verəndə, iddiada göstərilən ifadələrin hamısının təkzib edilməsini deyil, bir hissəsini deyə bilər, qismən deyə bilər. Yəni, burada heç kimə qarşı, belə deyək, mətbuata qarşı cəza xarakteri daşımayan bir fikir var. Yəni bizim hər hansı bir mətbuat orqanına qarşı bir, belə deyək, onu cəzalandırılması, mətbuatı diz çökdürülməsi anlayışı yoxdur. Yəni sizin keçən deməli məhkəmə iclasından sonradakı məlumatlar bildirildi, ünvanıma olmazın söyüşlər yazıldı, şikayətlər verildi, şikayətlərdə evladımın adı açılıqlandı. Yəni bilirsiniz, yəni etik qaydalar var. Mədəniyyət lazımdır. Hüseyin Cavid düz deyibdir. Turana qılıçdan daha kəskin ulu qüvvət, yalnız mədəniyyət, mədəniyyət. Nə əlaqəsi var? Yəni bir də məhkəmə iclası zalında atam təqdir edilir. O barədə hörmətli jurnalist heç nə yazmır. Süddən çıxmış qaşıqdır o. Olmaz belə şeylər. Bilirsiniz, yəni etik qaydalar var. Məhkəmədə bu vasitənin yaranması ilə bağlı mən indi açıqlama verməliyəm, məcburiyyətindəyəm. Nə oldu? Məhkəmə başlayan zaman bildirildi ki, mən xahiş edirəm ki, mənim müdafiə hüququm təmin edilsin. Mən nə dedim? Təmin edilsin. Demədim ki, Xural qəzeti müdafiəsiz qalsın. İşə baxılan zaman bildirildi ki, biz almamışıq bildirişi. Mən ona etiraz etdim. Dedim, siz yerinizi bilməlisiniz, hüququ, ünvanınızı göstərməlisiniz. Kütləvi informasiya vasitələri haqqında qanunda konkret göstərilib. Jurnal istənilən kütləvi informasiya vasitəsi özünün ünvanını göstərməlidir. Əslində olsun ki, bizdə bu reket jurnalistika və sərlər kolluqdan camadı söyməklə məşğuldurlar. İndi xural da onlara daxildir. Bədənini, bədənini göstərməlisən, heç kimə söymədi demsəm, demədim daxil, daxil deyil. Onun fikirdən uzaqam. Amma kolluqdan girib kimisə söymək lazım deyil. Ünvanını göstərməlisən, yazmalısan nədir? O, yəni dedi, yox, eləməli deyiləm. Yəni hüquqşünas olan adam bunu qəbul etməməsi bir bundan yarandı. Ondan sonra bildirdi ki, siz iddia ərizəsinə əlavə edilən sənədləri bizə verməmisiniz. Mülki prosessual məcəllədə iddia ərizəsinə əlavə edilən sənədlərin anlayışı var. Şəxsdə olan sənədləri mən ona təqdim etməli deyiləm. Və bundan sonra mən istifadə etdim ki, mən sizi projektorun axtarmalı deyiləm. Bu sözdən sonra hörmətli jurnalist artıq bunu təhqir hesab elədi. Başladılar zaldan ünvanıma təhqirlər yağdırmağa və söyüş və s. Adekvat cavablar oldu. Yəni bunu, elə deyil, möhtərəm jurnalistlər, bilin, bunu siz, elə deyim, bu deyəndən sonra mı oldu? Bir daha bildirəm, projektorunu sizə axtarmalı deyiləm. Bu söz belə çıxır ki, təhqir eləmişəm. Və siz də zaldan məni söydünüz, bilmirəm kim idi. Mən də dedim ki, artıqlaması dedim, özünüzsünüz. Bəlkə də biraz çox dedim, amma bu, bilirsiniz nə lazımdır, olmaz.
Mənim atamı təhqir edirlər. Amma bilmir ki, onun kəndindən ən aşağısı 10 nəfər adam. 10 dil bundan əvvəl mənim atamın vəfat etmə mərasimində iştirak edibdir. Ağsaqqalları, alimləri, Ağbulaq kəndindən, seyidləri və s. Mən köhlü bir adamın evladıyam. Bayramda yazılan şikayətlərə mən çıxılmıram ta. Nələr yazıb orada? Göstərir. Bilirsiniz, etik qaydalar var. Yazır ki, mənim qızım kimisə katibəsidir. Bilirsiniz, bunu bilməlidir, onu yazanam. Məşəkçüsü zərməti cürnətə, gedin yazın bunu. Muxtar müəllim. Mən kimisə qızı barəsində heç nə yazmaram, onu bilin. Muxtar müəllim. Məşəkçüsünüz? Muxtar müəllim. Onun üçün mədəniyyət lazımdır. Bəlkə düz demirəm? Muxtar müəllim. Bugün... Bildiyin yəni ki, özünüzü, kəndi ərinizi ürəyinin üstünə qoyun. Hörmətli jurnalistlər. Musa müəllim, onlar müəllimələr deyirlər ki, onlar universitetlə bağlı deyil. Kamal Abdullah ilə bağlı mətbuatda çıxışlar ediblər. Hörmətli jurnalist, mən o məsələ ilə bağlıyım. O işə baxılmır bu günlər burada. O məsələ müzakirə edilmir. Onların işdən çıxarıblarsa da, o məsələyə baxılacaqdır, müzakirə ediləcəkdir. Mənim kiməsə qarşı burada, nə əvvəl Zeynalıya qarşı, nə şəxslərə qarşı bir iradım yoxdur. Özünüz də gördünüz ki, mən heç zaman heç bir jurnalistə qarşı xüsusi ittiham qaydasında cəza tədbiri görülməsinə dair ərizə imzalab qalmışam. İmzaladığım iddialarda da həmişə bu barışıqla qutarıb çoxudur, əksəriyyəti. Yəni, məqsəd kiməsə qarşı yox idi. Barəmdə də yenə deyirəm, deyilən təqdir millətindir. Oldu hörmətli jurnalistlər, sualınız qalmadı ki. Var, var. Muxtar müəllim, bugün mediada sizin başqa bir müvəkkilinizlə bağlı... Xanım, onunla bağlı məsələ müzakirə edilmir burada. Bugünlər ona cavab vermədi. Sən gələrsiz, sonra cavab vermədi. Təşəkkür edirəm Muxtar bəyə, çox sağ olun. Yəni, sağ olun. Artıq maddi təzminatdan imtina eləyiblər. Necə qarşıladınız bunu? Deməli, bugün bu prosesdə Kamal Abdullah görünür ki, ictimai rəyin təsiri ilə maddi təzminatdan imtina elədi. Biz də əslində bunu normal qiymətləndirdik, amma bu imtina biraz da bu yetimin papağını başından götürüb, sonra da papağı yetimə qaytarmağa oxşuyur. Çünki bunlar bizi durduğumuz yerdə cərimə istəyiblər. Zatən də bizim heç birimizin o cərməni vermə imkanlarımız yoxdur. Ondan sonra ictimai rəydə böyük proseslər oldu, yazılar oldu. Ondan sonra bura qərara gəliblər ki, gəlin bəlkə biz bu pulu götürək, çünki ictimai rəydə yanlış anlaşılır, amma eləcə təqsiri saxlayaq. Bütün hallarda biz onun ictimai rəyin, sizlərin, medianın bir qələbəsi hesab edirik ki, hər halda bu da bir ilkdir ki, qismən də olsa təzminat götürüldü. Təqsir və üzr istəmə məsələsi qaldı. Biz ondan əsla razılaşmırıq. Mən öz payıma razılaşmıram. Yəqin ki, əməkdaşlar da razı deyil. Axı, çünki adamlar danışıb, adamlar problem haqqında danışıblar. Bunun nəyini təksib eləmək olar ki? Ümumiyyətlə, iddia ərizəsinin qoyuluşu belə yanlışdır. İddia ərizəsinin tərtibatı belə yanlışdır. Tam olaraq mənim verdiyim müsahibəni cümlə-cümlə köçürdüb yazıblar iddia ərizəsinə. Mənim vitse-prezidentə, prezidentə olan məktubumu olduğu kimi cümlə-cümlə köçürdüb yazıblar iddia ərizəsinə. Bu, mənim birbaşa olaraq fikir və söz azadlığıma qarşı çıxmaq deməkdir. Kamal Abdulladan biz yazmışıq. Kamal Abdullanın iş prinsipini biz tənqid eləmişik. Azərbaycan Dillər Universiteti nə dəxli var ki? Bütün Dillər Universitetini qatıb var həmin məsələyə. Yazırlar ki, iddiaçı Azərbaycan Dillər Universiteti nə dəxli var ki? Yəni, bizim birbaşa olaraq iddia yönətdiyimiz şəxs Kamal Abdullah özüdür, universitetin arxasında. Gizlənməyə ehtiyac yoxdur. Əgər mümkündürsə, çıxsın, öz sözünü özü desin. Yəni, bundan çəkinirsə, təbii ki, çəkinir, göstərir ki, çəkinir. Amma yenə ümumiyyətlə, bugünkü gedişat onu göstərdi ki, hər halda bizim xeyrimizə yarım addım da olsa atılmış hesab etmək olar mı? Deməli, maraqlı bir məsələ nədir? İndi bunu yəqin xanımlar deyəcək. Mən iclas zalına girəndə biraz... Mən iclas zalına girəndə baxdım ki, iclas zalı dolub. O vaxtlar bəzi məhkəmələri xatırladım. Sonra baxdım ki, heç tanımadığımız adamlar var. Deməli, iclas zalına, yəqin ki, keçən məhkəmədə mən iştirak eləməmişəm. Mənə məlumat verdilər ki, media qurumlarından nümayəndələr çox olub iclas zalında. Və bugün də bir növ biliblər ki, media qurumlarına yenə nümayəndələr gələcəklər, onlara yer olmasın deyə, onların qarşısını almaq məqsədi ilə. Başqa cür mən bunu anlaya bilmirəm. Çünki universitetin xadimələrinin iclasda iştirak eləyib, yer tutmağının hansı məqsədi var idi, mən başqa cür anlamadım. Yəni, xadimələri yığmışdılar ora, iclas salına, xadimələr əyləşmişdi ki, media nümayəndələrinə yer olmasın. Muxtar, vəkil Muxtarın familiyasını unutmuş, Mustafa bildirdi ki, güya sizlərdən kimsə onun qızının katibəliyi elədiyi yeri və adını açıqlayıb və bu onu özü üçün təhqir hesab edir. Valla, deməli, bizim bu məhkəmə prosesindən sonra çoxlu statuslar yazıldı. O statuslara yazılan şərhlərdən birində elədi.
Yoxsa bizim onun yazı kimi yox idi. Yox, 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 heç bir yazı kimi yoxdur. Mən isə Vəkillər Kollegiyasına müraciət eləmişəm. Muxtar Mustafayev haqqında. Mən orada həmin ona istinad eləmişəm ki, mümkündür ki, deyək ki, Muxtar müəllimin qızı orada katib olsun. Mümkündür ki, Muxtar Mustafayev Anar Bağırovla dost olsun, ailəvi dost olsun. Amma bu ona əsas vermir axı ki, vəkil gəlsin, məhkəmə zalını döyüş poligonuna çevirsin. Orada bizim heç bir sözümüz olmuyor. Əlavə sözümüz olur. Məhkəmə iclası təxirə salındı ayın 27-də. Çünki biz elə hesab edirik burada məhkəməyə davam edə bilməz, məhkəmə baxa bilməz. Çünki məhkəmə sədri Kamal Abdullahın yaxın dostudur, onun qarşısında müəyyən mənəvi öhdəliyi olan adamdır. Qaldı avqust ayının 27-sinə. Təbii ki, biz məhkəmə qərarından da apellyasiya şikayət edəcəyik və ola bilər ki, o da uzansın. Amma hər halda bu mərhələdə mən mətbuata təşəkkür etmək istəyirəm ki, bu hamısı sizin gücünüzdür ki, biz ictimai rəydə bu məğlub edilməzlik mifini bir balaca ləngirə bildik. Ümumiyyətlə, Kamal Abdullahın iş prinsipi bundan ibarətdir. Biz ona görə narahatıq ki, yəni sədr olaraq məhkəmə binasında Binəqədi rayon məhkəməsini seçməyinin məqsədi də fikirləşirik dostluq münasibətlərindir. Çünki necə ki, universitetdə həmin prinsiplə işini təşkil edir, o formada qurur işini, o cümlədən də məhkəmə prosesini də bu formada təşkil edib ki, Binəqədi rayon məhkəməsini seçib. Yəni birinci növbədə olan cavabdeh şəxslər biz olduğumuz halda, universitet əməkdaşları olduğumuz halda niyə bizim ünvanlarımızın birini deyil, məhz Binəqədi rayonunu seçib? Yəni, məqsədi nədir bunda? Biz içəridə də vəkilə də bununla bağlı vəsatət qaldıranda, hakimin önündə vəsatət qaldıranda, vəkilə bildirəndə vəkil dəyişməyinə nədənsə etiraz edir. Yəni, bu özü də maraqlıdır. Əgər bir əhəmiyyət yoxdur, onda olsun başqa məhkəmədə. Fərqi nədir ki?